Salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən gülkələmini xaşlamadan fərqli üsulla hazırlayacağım turşu reseptini sizinlə bölüşəcəm. Turşu üçün lazım olanlar: 1 ədəd gülkələmi, 2 ədəd yer kökü, 3 diş sarımsaq, 4-5 dəfnə yarpağı, 1 ədəd yaşıl acı biber, 1 dəstə kərəviz və biraz quru şüyüd toxumu. Gülkələmini bu formada hissələrə bölürəm. Yer kökünü doğrayıram. İki kiloqramlıq bankaya quru şüydü, dəfnə yarpağını, kərəvizi, sarımsağı, yer kökünü, gülkələmini, yaşıl acı biberi yerləşdirirəm. İki dolu yemək qaşığı duz əlavə edirəm. Kifayət qədər su əlavə edirəm. Qapağını bağlayıram. Turşu təxminən 1 həftəyə hazır olacaq. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı unutmayın.